salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Kanalımıza dəstək olmaq üçün xəbəri bəyənib kanala abunə olub və bildirişləri aktiv etməniz xahiş olunur. Türkiyə Baş Prokurorluğu daha əvvəl Boğaziçi və Çanaqqala Boğazının statusu ilə bağlı Montreux Konvensiyasını müdafiə edən məktubu imzalamış yüzdən çox istifadə olan admirala qarşı ittiham aktını təsdiqləyib. Publiqaza istinadən xəbər veririk ki, bu barədə NTV məlumat yayıb. Bildirilib ki, iş üzrə təqsirləndirilən şəxsləri 12 ilə qədər həbs gözləyir. Bütün təqsirləndirilən şəxslər Konstitusiya quruluşuna qarşı cinayət suqəsinə girməkdə maddəsi ilə ittiham olunurlar. 104 dəniz zabitinin Montreux Konvensiyasını Türkiyənin diplomatik qələbəsi adlandırdıqları məktub 2021-ci ilin aprelində dərc olunub. Məktubda admirallar yeni İstanbul kanalının tikintisi planlarına görə Qara dənizdəki boğazların statusuna yenidən baxılması ilə bağlı müzakirələrin qəbul edilməz olduğunu bəyan ediblər. Məktub Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən qınanılıb, ölkə lideri ordunun siyasətə qarışmasını kəskin tənqid edib. Polis dərhal məktubu imzalayanlar arasından 10 admiralı saxlayıb. Daha sonra onlar həbsini yaşayış yerini tərk etməmək maddəsi ilə əvəz ediblər. Qara dəniz boğazlarının rejimi haqqında Montreux Konvensiyası 1936-cı ildə qəbul edilib. Qeyd edək ki, sənəd ticarət gəmilərinin boğazlarda maneəsiz keçməsinə icazə verir.